Qur'an-ı Kerim məhz Ramazan gecələrindən birində Lövh-i Məhfuzdan nazil edilib. Buna Qur'an-ı Kerimdə iki ayə dəlildir. Birinci, insanlara doğru yolu göstərən, bu yolu açıq dəlilləri ilə aydınlaşdıran və haqqı batildən ayıran Ramazan ayında nazil edilmişdir. İkinci, həqiqətən biz onu, Qur'an-ı Qədir gecəsi nazil etdik. Birinci ayəyə görə Qur'an Ramazan ayında nazil edilmişdi, ikinciyə görə isə Qədir gecəsində. Deməli, Qədir gecəsi Ramazan ayındadır. Qur'anın nazil olduğu gecə Qədir gecəsi adlanır. Qədir gecəsinin konkret hansı gecə olması isə mübahisəlidir. Amma İslam peyğəmbəri və imamlardan gələn rəvayətlərə görə Qədir gecəsi Ramazan ayının 19, 21, 23-cü gecələrindən biridir. Bu gecələr dilimizdə əhya gecələri kimi də daxil olmuşdur. Qədir gecəsinin fəzilətləri. Qədir gecəsinin fəzilətli olması Qədr surəsində bu cür deyilmişdi. Ya peyğəmbər, sən nə bilirsən ki, Qədir gecəsi nədir? Qədir gecəsi 1000 aydan daha xeyirlidir. O gecə mələklər və ruh Rəbbinin izni ilə hər bir işdən dolayı yerə inərlər. O gecə dan yeri sökülənə kimi salamatlıqdır, əminamanlıqdır. Qədir gecəsinin əməlləri. Qədir gecəsində bu əməlləri etmək müstəhəbi sayılır. Birinci, qüsl etmək. İkinci, işə namazından sonra iki rikət namaz qılmaq. Namazların hər rikətində həmd surədən sonra 7 dəfə İxlas surəsini oxumaq. Namazdan sonra 70 dəfə Əstəğfirullah və Rəbbi və Ətubi ileyh demək. Dördüncü, Qədir gecəsində Quranı açıb qarşıya qoyaraq dua oxumaq da müstəhəb əməllərdən sayılır. Qədir gecəsinin duası isə belədir. İlahi, sənin nazil etdiyin kitaba görə istəyirəm. Onda nazil etdiklərinə görə istəyirəm. Onda sənin ən böyük və ən gözəl adların var. Qorxudan və ümid verən var ki, məni cəhənnəm odundan xilas olanlardan qərar verəsən. Bu gecə tövbə edib bağışlanmaq diləmək, Quran oxumaq, dua etmək bəyənilən işlərdəndir. Boynunda qəza namazları olanlar daha yaxşı olar ki, qəza namazları qılsınlar. Dualardan Cövşən Kəbir duasını oxumaq daha çox təkid olunub. Belə ki, bu duada Allahın 1001 adı çəkilir və ehtimal olunur ki, Əsmaül Hüsna, yəni Allahın ən gözəl adları bu adların içərisindədir. Allah edilən dualarınızı qəbul etsin. Amin.